Kəlbəcərin qan tökülmədən azad olunması Azərbaycanın siyasi qələbəsidir. Bunu Reala müsahibəsində Rusiyada yaşayan həm yerlimiz politoloq Səadət Qadırova söyləyib. Onun fikrincə qələbəmiz artıq bütün regionda sülhün təminatı olacaq. Это безусловная политическая победа. Bu sözsüz olaraq siyasi qələbədir. Düşünürəm ki, yeni tarix bu həcmdə torpaqların, rayonların müharibənin dayanması ilə və qan tökülmədən azad olunmasını görməyib. Количество районов, регионов велась бы бескровно, и война была бы, военные действия были бы приостановлены, и районы были бы освобождены. Düşünürəm ki, əldə olunmuş razılaşma çərçivəsində erməni silahlı qüvvələri nəzərdə tutulmuş şəkildə və hazırlanmış cədvəl çərçivəsində regionu tərk edəcək. Bu bölgədə nəhayət hərbi əməliyyatlara həmişəlik son qoyulacaq və regionda sakitlik və sülh bərqərar olacaq. Ermənilərin azad olunan rayonlardan çıxarkən törətdiyi vəhşilikləri də toxunan Səadət Qadırova qeyd edib ki, torpağı özününkü hesab edən bir millət orada görünməmiş vəhşilik nümayiş etdirməz. До самого вандализма я вам так скажу, вот в двух словах есть такая притча, когда к царю Соломону пришли две женщины и Ermənilərin vandallığı ilə bağlı bir misal çəkim. Çar Salomonun yanına iki qadın gəlir və hər biri də qeyd edir ki, bu uşaq onundur. Çar deyir ki, gəlin uşağı iki yerə bölək və sizə verək. Onda qadınlardan biri yalvarır ki, yox, qoyun uşağı o biri qadın götürsün, amma uşaq sağ qalsın. Onda Çar Salomon bildirir ki, mən bildim indi uşaq kimindir. Baxın, bu misal mənə orada nə baş verdiyini aydınlaşdırır. Əgər bir millət o torpağı özününki hesab edirsə, ananın uşağa münasibəti kimi böyük məhəbbətlə o torpağı sevirsə, onlar hazırda etdikləri vandallığı ona rəva bilməzdilər. Mən düşünürəm ki, bununla hər şey aydındır. Позволил себе тот вандализм, который позволили себе люди, которые вот сейчас творят там бесчинство. Я думаю, что этим все сказано. Səadət Qadırova deyir ki, bu qalibiyyətlə Azərbaycan dünyaya öz qüdrətini, Ermənistan isə zəifliyini və vəhşi xislətini nümayiş etdirdi.